Üstad Səfai'nin kitabında o gün okuyordum. Çok hürmet elədiyim ustadlardan, alimlerden biriydi. Deyir ki, bir cavan tanıyordum ki, geyime çok rəğbəti var idi. Yani adamlar vardı, onunla dost olmaq için bir dana bu kifayet ki, desin, maşallah ne güzel kostümüm var. Vəssalam, dost oldu seninle. Bir dana desin ki, bu ne paltardı? Ömürlü düşmendi seninle. Bunun dostluğunun, düşmənliyinin meyarı paltarına olan münasibətdir. Deyir, bu belə gənclərdən idi ki, bütün günü güzgünün qabağında o brand, bu brand falan da belə. Burada da yəqin var elə adamlar. Bu tip insanlardan idi. Geyimə bu qədər diqqət edir. Deyir, bir qıza aşık oldu. Bir dəfə küçədən keçirdim, gördüm ki, qəzaya düşüb maşında. Çox ağır da bir qəza deyildi, deyir, gördüm ki, nişanlısı, sevdiği kız orada indi zərbə alıb, zədələnib, bilməm, qan axır qolundan falan deyib, bu həmin o paltar aşığı olan görünməz köynəyini para-para eləyir, parça-parça eləyib, onun yarasını bağlayır. O bir dənə kiçik bir şey kimi danışır, deyir, insan belədir, daha üstün gözəlliyi görəndə mütləq aşağı dərəcəli gözəlliyi ona fəda eləyir. İnsanın xüsusiyyətidir.